Herkese salam kızlar, kanalıma hoş gelmişsiniz. Bugün de sizler için çok faydalı bir maska getirdim. Bu maskamızın terkibi banandan, sarı kökten ve sodadan ibarettir. Sarı kök edviyet olmakla beraber hem de halk tebabetinde ve kosmetologiyada da yer almaktadır. Sen deme, sarı kök hem de cavanlaştırma funksiyasını yerine getirirmiş. Ben bu məlumatı aldıktan sonra bu maskanın sizler için çok faydalı olacağını düşündüm ve bu cür maskanın kanalımda olmağını istedim. İlk önce bize lazımdır banan. Bananın, yani bir orta boy bananın yarısını veya yarısından biraz azını istifadə edeceğim. Bananınız ne kadar değmiş, yani qaralmış olsa daha yaxşı olar. Bu kadar banan yeter. Yəqin ki, bananın dəriyə olan faydalarını bilirsiniz. Bir neçə maskada mən istifadə etmişəm və faydalarından o maskalarda da bəhs etmişəm. Zəngin tərkibi olduğu üçün, yəni tərkibində bir çox protein, vitaminlər, zülallar olduğu üçün dərinizə çox gözəl cavanlaşma və nəmləndirmə effekti verir. Tam əzirik ki, maskamız üzümüzdə daha yaxşı dursun. Bananımızı bu cür tam əzirik. Nə qədər yaxşı əssəz, üzünüzdə o qədər yaxşı qalar. Və sonra üzərinə sarı kök, bir çay qaşığı sarı kök. Sarı kök maskası üz dərisini zəngin, aktiv maddələrlə qidalandırır və həm də antibakterial təsirə malik olduğu üçün üz dərisində yaranan sızanaqların qarşısını alır. Tərkibində B6 vitamini, efir yağları, efir yağları da dərinin qıcıqlanmasının qarşısını alır və antiseptik təsir göstərir. Həmçinin fol turşusu, C vitamini də vardır. Yəni, çox zəngin tərkibə malikdir. Yəqin ki, bir çox təbabətdə də eşitmişsiniz ki, daxilə qəbul edərək də, yəni daxildən də müalicəvi bir effekti vardır. Sarı kökün tərkibində olan xolin dərinin pi vəzlərini normallaşdırır və dərinin elastikliyini də artırır. Ancaq buna baxmayaraq, sarı kök maskası dəriyə çəkilən zaman üzdə biraz sarılıq qalır. Yəni, bunu da sonra yəni keçib gedən bir şeydir. Üzərindən şəkər pilingi etsəz, yəni heç bir şey üzünüzdə qalmayacaq. Yəni, bu maskanı axşamdan etməyiniz daha məsləhətdir ki, sabaha dəriniz daha təravətli, daha gözəl olsun. Bir də ki, sarı kökün tərkibində bildiyimiz kimi kurikumin adlı boyaq maddəsi də vardır. Bu maska dəridən sızanaqların və qara nöqtələrin azalmasına da, elastikliyinin artırılmasına da ona görə kömək edir. Belə sarı kökümüzdə tam qarışdırırıq. Yəni, mən sarı kökün faydaları haqqında o qədər məlumat topladım ki, bu maskanın yəni qızıl bir maska olduğuna qərar verdim. Yəni, çox dəyərli bir maskadır sarı kök. Çox dəyərli bir ədviyyat imiş. Yəni, həm daxildə müalicə edir insana, həm də dəri gözəlliyimiz üçün önəmliymiş. Sonra isə soda. Sodanda yəqin ki, bütün maskaların vazgeçilməzi olduğunu bilirsiniz. Çünki soda həm ləkə açıcı, həm rəng açıcı effektdə malikdir. Həm də ki, dərinizi ölü hüceyrələrdən təmizləmək üçün mükəmməl bir vasitədir. Ancaq çox quru dərilər sodanı az istifadə etsin, çünki dərinizin daha da qurumasına səbəb olar. Mən bu qədər istifadə edirəm. Maskamızı tam qarışdırırıq, yəni bu tökdüyümüz sarı kök və sodanın bananla tam qarışmasına şərait yaradırıq, yəni topa halında qalmasın deyə. Çox faydalı, qızıl kimi bir maskadır. Yəni, sarı kök dərimizə çox-çox faydalıymış. Yəni, mən bunu araşdırmalarım sırasında bir daha şahid oldum və çox da müalicəvi bir effektə malik imiş. Bir qızlar, mən tam həll etdim. Yəni, nə qədər bacarırsınızsa tam həll etməyə çalışın. Bu cür maska alındı. Bunu təmiz dərinizə çəkirsiniz.
üzünüzde hər hansı krem, makyaj qalıntıları varsa yuyursunuz və quruladığınız üzünüzə maskanı çəkirsiniz. 15-20 dəqiqə üzünüzdə qalmalıdır. Yəni yarım saatdan önce saxlamayın üzünüzdə. Bu cür çəkirsiniz, ancaq göz ətrafına çəkmək olmaz. Çəkirsiniz, saxlayırsınız 15-20 dəqiqə. Bir də onu qeyd edim ki, maskaları istifadə etməzdən qabaq hər hansı maska olursa olsun, üzünüzdə və ya qulaq dibinizdə və ya qolunuzda, biləyinizdə yoxlayıb sonra istifadə edin. Çünki bir çox insanların yəni bunlara allergiyası ola bilər. Ona görə işinizi əvvəlcədən sağlam tutun ki, yəni üzünüzdə heç bir qıcıqlanma yaratmasın. Bu cür qızlar 15-20 dəqiqə gözləyirsiniz. İlıq su vasitəsilə yuyursunuz. Sonra isə nəmləndiricinizi isə mütləq və mütləq çəkirsiniz. Maskanı yuduqdan sonra üzünüzdə hər hansı bir sarılıq qala bilər, yəni sarı kökdən dolayı. Buna görə yəni narahat olmayın. Üzünüzü biraz şəkər götürün, bir çay qaşığı, biraz da yağ, zeytun yağı və ya günəbaxan yağı üzərinə tökün və onunla üzünüzü yenidən skrablayın. Yəni çox əlinizlə bastırmadan skrablayın və üzünüzdən o sarı rəng də gedəcək. Əgər bu maskanı axşam edibsinizsə, heç ehtiyac belə yoxdur, yəni skraba. Çünki sabaha dəriniz aydınlanacaq və nəmliliyi, parıltılığı özünə gələcək. Bu qədər qızlar. Videomu izlədiyseniz və bəyəndiyseniz çox sağ olun. Bəyənib paylaşmağı və əsas da yorum yazmağı unutmayın. Sağ olun.